obyekt mənim olub. 93-cü ildə Ucar rayonunda qaçqınlar gəlib məskunlaşanda biz də buranı vermişik onlara müvəqqəti. Ev veriblər, 4 otaqlı ev veriblər, çıxmalıdırlar. Gəlib bir dənə traktor gətirib, buranı təmiz viran qoyub elib ki, aboyunda olan şeydir, aboyu söküb, töküb yerə. Bu düşmənçilikdir, sən Allah bura bax, bu nədir? Yaşamısan da 30 il yaşamısan, ay sənin başına ki olsun, bu nədir? Kanalımıza müraciət edən Ucar rayon sakini Elçin Əlzadə bildirir ki, 1-ci Qarabağ döyüşləri zamanı məcburi köçkün düşən şəxsə özünə aid olan fermanı müvəqqət olaraq yaşaması üçün verib. İndi isə köçkünlər evlə təmin edildikdən sonra onun əmlakını yararsız vəziyyətə salaraq və lazımi şeyləri sataraq ərazini tərk ediblər və hətta ərazidə olan ağacları da kəsiblər. Şikayətçi deyir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Külli miqdarda maddi ziyan dəyən vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək ona dəymiş ziyanın aradan qaldırılmasını və köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bu obyekt mənim olub. 93-cü ildə Ucar rayonunda qaçqınlar gəlib məskunlaşanda biz də buranı vermişik onlara müvəqqəti. Yaşamağa, buranı işlətməyə yox. Bura mənim özümün əmlakımdır. Özüm işlədəcəyim. Sonra elə oldu ki, bunlar buranı tam aldılar əlimizdən. Bizi bura buraxmadılar. Yaşayıblar ucu. Hardasa ucu 30 ilə yaxın, 29 ildir yaşayıblar. Çıxanda ucu, bir günlərim çıxıblar onlar. Ev veriblər, 4 otaqlı ev veriblər, çıxmalıdırlar. Gəlib bir dənə traktor gətirib, buranı təmiz viran qoyub eləyib gedib. Belə şey olar, belə insanlıq olar. Mən hər yana demişəm, mən prezident aparatı demişəm. Mənə Daxili İşlər Naziri qəbul eləmişdi, vilayət Eyvazov. O polisə tapşırdı ki, onu oradan çıxar. Belə çıxardırlar. Viran qoyub bura, ağaçları kəsib, hamısını kəsib. Ekspasiya gətirib, binaları töküb, hamısını belə dağıdıbdı. Burada insanlıq yoxdur bəli. Bəs belə şey olar. Bizə bəs bu kim baxır, kimə deyək bunu, dərdimizi kimə deyək? Belə şey olmaz axı. Binanı nə günə qoyur? Belə şey olar, yaşamısan da 30 il, sənə bir kəlmə söz deyən olub. Niyə belə eləyib gedirsən? Nə bu nədir? Bunun barbar istifadə bu. Xirasimiyə döndərmişsən bura. Nə bu, nə hərəkətdir? Sallığa sığmayan işlər. Lomla buranı verib deşib ki, burada yaşayış olmasın, bura girəlməsin. Lomla deşib, babalar hamı, bura baxın. Bunda yalan olur, yaşamısan da, mən sənin ağarmışam. 50 il ağacı idi, o əhmi be bu. Ondan da əvvələ ki. Bunu kəsibdir. Gör bir adam gəlir maraqlanır bununla. İndi kaç gün şeye demişim ben. Ekolojiye demişim gelecekler. Gören ne kadar onun arkasında duran adam var. Bəli, onun arkasında duran adam var. O elektri bunun hamısını. O durup da arkasında. Ben hiç hara zengelim. Daxili İşlər Nazirliğine 3-4 generalına telegrama vurmuşam. Mənə deyiblər gidişinle meşgul ol. Orada cinayet əməlli heç de yoktu. Mən xahiş eləm ona kim baxır baxsın. Kəsilməyibsə 50 dənə ağaç kəsilib burada. Aboyunda olan şeydir. Aboyu söküb, töküb yerə. Bu düşmənçilikdir. Sən Allah bura bax. Bu nədir? Yaşamısan da 30 il yaşamısan, ay sənin başına ki olsun. Bu nədir? Bunun da mahiyyəti var, zırtulla. Bu nə deməkdir? Ha, ilk dəfə 20 metrə fermamı söküb satıb. 20 metrə orada daşlar olub, kubik daşlar. Üstündə 5 dənə armatur olub, 12 metrənin yarıma. Satıb ondan sonra buranı bağlayıb. Burada da darvaza vardı. Buradan traktor girirdi, yem ötürürdü ora. Ondan sonra başlayıb ya. Görür ki, dimən yoxdur, başlayıb yavaş yavaş şeyləməyə, satmağa, dağıtmağa. Kimə yazmışam? Hər yana yazmışam, heç baxan yox. Hər yana yazmışam. Yazmışam ki, 20 metr fermamı töküb, transformatorumu satıb, yem əqiqatımı satıb. Heç bir şeylə. Burada qazanxan olub keçmişdə. İstilik atapleni verilmiş. Dağdı töküb, içərisin qazanxanasının zadını satıb, mal saxlayırmış burada. Bir dənə bura belə şeylə demək olar ki, dağıtmayıb ki, istifadə edilmiş burada. Burada da komikdan başlanan var ki. Heç, çıxana kimi burada mal saxlayırmış, onu da dağıda bilmiyib. Yemüydən aqiqatımız satıb, binasını da daşın zadını götürüb satıb. Bura yem ambarı olur, üstün kubiklərini götürüb bura işlədib, qalanını satıb. Armatur mənim hamısı tutulur. Armatur mənim bunlar hamısı tutulur, qabağda set qap. Mənim qapım olub da burada. Qapısı dolmuyor, bütün qapıları tarımar eləyib. Baxın görün nə günə qoyub. Dağıdıb töküb buraları. Vəhşiliklə başlayıb. Bu vəhşiliklə başqa şey deyil. Bu dövlət başçıları da hamısı buna baxsınlar. Məmurlar qoy görsünlər bunu. Qaçqın kom baxsın buna. Hamısı kimə satıb bilirlər. Götürüb aparıb bax üstündə. Burada heç nə qoymayır. Yəni deyir ki, mən qoymayacağım. Mən sən burada heç nə eləyə bilməyəsən. Mən deyir elə bir an qoyacağam buranı. Burada deyir amma mən səni ağarmışam.
Ver mənə pul verirəm. Mən sənə pul verməliyəm ki, 30 il burada yaşamısan, əməlli başlı 3 dənə qız, 1 dənə oğlan evləndirmisən. Maşın almışam, oğlu var, özü var. Sən məndən nə istəyirsən? Baxsın, videonu izləyənlər baxsınlar ki, görün bu nağar. Ağdamda ermənilər dağıtdığı kimi mən mənkin dağıtdım. Bu, vandallıq deyib buna heç kim. Bura bax, işığı təmiz qırıb töküb ki, burada mən istifadə eləmir. Bir gün transformatoru şalmanı salıb, transformator yanıb. Daha işıq yoxdur məndə. İşığı da bu, bax, traktor eləyib, bax buranı. Buranı traktor eləyib ki, qoy buradan maşını da keçəməsin. Bak bu ne demektir? Bütün organlara ben xahiş edirəm. Baksınlar ve kıymet versinler. Hamısına müraciət edirəm. Bütün organlara, prokurorluğa, Daxili İşlər Nazirliyinə, ne bileyim, Milli Təhlükəsizlik Nazirliyinə, hamısına. Qoy gəlsinlər görsən bu kimdir, buna qayırır. Belə hərəkət edirlər.